Artıq çəkidən əziyyət çəkirsiniz? Bezdirici pəhrizlər fayda vermir? Elə isə sauna eşofman məhz sizin üçündür. İstər idman edərkən, istər ev işlərini görərkən, fərq etməz. Sauna eşofmanı günün istənilən saatında istifadə edə bilərsiniz. Onun sayəsində asanca tərliyib, çox qısa zamanda artıq çəkidən azad olacaqsınız. Cırılmayan, yığılmayan və solmayan parçadan hazırlanan sauna eşofman Türkiyədən gətirilib və 2 il təminatla istifadə olunur. Həm qadınlar, həm də kişilər üçün nəzərdə tutulmuş sauna eşofmanı sifariş etmək üçün yalnız 012 480 34 34 nömrəsinə zəng edin. 2 gün ərzində istər iş yerinə, istərsəniz evinizə pulsuz çatdırılır.